Bir ildir ki mən burada nəfəs ala bilmirəm. Anam kim deyir sizə? Əri ağacı var idi, badam ağacı var idi. Hamısını sındırdılar, nədir ki, tikindi gedir. Nərimanov rayonu Aşıqalı 3-4 və Fətəlixan Xoyski 114 ünvanında yaşayan sakinlər bir aydır ki, Nərimanov rayonu icra hakimiyyəti ilə mübarizə aparırlar. Şikayətçilərin sözlərinə görə onların ümumi istifadəsində olan məhəllədə qeyri-qanuni şəkildə Abad Məhəllə adı altında obyektlər tikilir. Sakinlər məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etdikdə isə onlara aparılan bütün işlərin təmir və abadlıq məqsədi ilə görüldüyü bildirilir. Şikayətçilər deyir ki, bu tikintiyə başlanarkən ərazidəki çox sayda ağac da kəsilib. Onlar əlavə ediblər ki, şikayət etdikləri qurumlar məhəllədəki tikintini dayandırsalar da Nərimanov rayon icra hakimiyyəti buna məhəl qoymur. Deyirlər razılaşdırılıb, amma heç kimlə razılaşdırmayıb. Yəni bir adam yoxdur ki, desin ki, biz razıyıq bunu sökülməyinə. İcra hakimiyyətindən də deyiblər ki, yəni bu burada əvvəl mövcud olan obyektlər var ki, onların yerinə burada tikinti aparılır. Yəni bu ərazi kimlə razılaşdırılıb, necə olub, o haqqda bizə məlumat verməyiblər də. Yəni əsas problemimiz ondadır. Yəni burada mövcud olan obyekt vardı, Xeyirşər evi. Onu söküblər, yəni düzdür, iş görürlər. Yəni biz heç kimin haqqına girmək istəmirik, amma bizim mövcud olan obyektimizi yerinə bərpa edib tiksinlər. Biz onu xahiş edirik. Sakinlər tərəfindən vaxtı ilə tikilmiş Xeyirşər yeri sökülərək, lakin hansı əsasla söküldüyü bizə məlum deyil. Ona görə də biz xahiş edirik dövlətimizdən, layihə rəhbərliyindən həmin mövcud obyekti yerində bərpa etsinlər. Vallahi mən bilmirəm nə deyim. Bax, özünüz görürsüz də, onun deməyin mənası yoxdur. Baxın, o da tikiliş gedir. Bəli, başda tikiliş gedir. Gecə ilə beton tökdülər. İndi biz danışırıq, siz çəkirsiniz. Siz o yana gedəndən sonra təzədəndən tikiliş gedəcək. Bu Xeyirşər yeri, bunu hələ mən burada bu məhəllədə bu binaların fundamenti qurulana 60 ildir mən burada yaşayıram. 60 il bu binaların fundamenti qurulana mən buradayam. Gözümü də bu məhəllədə açmışam. Bu məhəllədə həmişə Xeyirşər yeri olub. Bu Xeyirşər yerində tikiləndə cəmaat ölüsü var. Mənim məsələn atamla rəhmətə getdi. Anam rəhmətə mən yer tapırdım ehsan verməyə. İndi onu söküb, onun əvəzinə çayxana tikmək. Bu bizim müsəlman adətində. İndi siz deyirsiniz, bunu tikəndə buranı 5 mərtəbə burada ermənilər tikir. Evdə ermənilər bilərdi. Ermənilər bu Xeyirşər tikmişdi. Amma müsəlman gəlir sökür. Amma belə olmaz axı. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.